Milli məclisin payız sessiyası başa çatdı. Speaker Sayyidəqəfarova ilin və payız sessiyasının yekunlarına dair çıxışında bildirdi ki, Milli Məclisin fəaliyyəti Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 6-cı çağırışı Milli Məclisin 1-ci iclasında verdiyi tövsiyələr əsasında qurulub. O dedi ki, pay sessiyasında parlamentin 16 iclası olub, 10 qanun və qərar layihəsinə baxılıb. Ümilikdə isə 2023-cü ildə Milli Məclisdə 39 plenar iclası keçirilib, 268 qanun və 27 qərar qəbul edilib. Başa çatan ilin ən önəmli hadisələri sırasında xalqımızın ümumi lideri, Müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə Milli Məclisin mayın 16-sında və iyunun 14-də keçirilən xüsusi iclasları qeyd edilməlidir. Ulu öndərin Azərbaycan xalqı və dövləti qarşısında xidmətlərinin Təniyəssə asal sanatına verdiyi təriflərin, ölkəmizdə və beynəlxalq aləmdə nə qədər yüksək qiymətləndirildiyi bir daha nümayiş olunmuşdur. Onda deyim ki, bu iclaslar Azərbaycan Respublikasının Prezidenti Hörmətli cənab İlham Əliyevin sərəncamı ilə ölkəmizdə keçirilən Heydər Əliyev ili çərçivəsində parlament səviyyəsində təşkil edilən ən iri miqyaslı tədbirlər olmuşdur. O liderin xatirəsinə həsr edilən digər tədbirlər də baş tutmuşdur. O cümlədən oktyobrinin 13-də Milli Məclisdə Heydər Əliyev yüz müasir Azərbaycanın sosial rifah və ədalət dövləti mövzusunda elmi praktik konfrans keçirilmiş. Noyabrın 19-da Milli Məclis deputatlarının və Parlament aparatı əməkdaşlarının Böyük Qafqaz sıra dağlarının Heydər Əliyev zirvəsinə yürüşü təşkil edilmişdir. Səbəq qələvanın sözlərinə görə ötən dövrün əlamətdar hadisələrindən biri də İlham Heydər oğlu Əliyevin Azərbaycan Respublikasının prezidenti seçilməsinin 20-ci ildönümü ilə əlaqədar Milli Məclisdə xüsusi iclas olub. İclasda Ulu Öndər Heydər Əliyevin inkişaf strategiyasını layiqincə davam etdirən İlham Əliyevin Azərbaycanı güclətli dünya dövlətinə çevirməyə yönələn fəaliyyətindən minnətdarlıq duyğuları ilə danışılıb. Hər dəfə biz Milli Məclisin fəaliyyətinə yekun vurarkən bu fəaliyyətin uğurlarına şərait yaradan amillər sırasında Hökumətin müxtəlif qolları arasında səmərəli əməkdaşlıq əlaqələrini hökman qeyd edirik. Bununla əlaqədar Milli Məclis ilə Prezident Administrasiyasının müvafiq şöbələri arasında mütəmaadili xarakter daşıyan işbirliyinin əhmiyəti xüsusi vurğulanmalıdır. Eyni zamanda mən parlamentlə hökumət arasında konstruktiv əməkdaşlığa da diqqət çəlb etmək istəyirəm. Yola saldığımız il ərzində hökumətin müxtəlif strukturlarının, o cümlədən nazirliklərin dövlət komitələri nümayəndələri Milli Majlisin və komitələrin iclaslarına dəvət olunmuş, qanun layihələrinin müzakirəsi zamanı onların rəyləri dillənilmiş, eyni zamanda deputatların bir sıra mülahizə və təklifləri də icra orqanları tərəfindən nəzərə alınmışdır. Spiker məlumat verdi ki, qanunvericilik fəaliyyətinin səmərəsini artırmaq, ictimai fikir üçün aktual olan məsələləri müzakirə etmək məqsədi ilə lazım gəldikdə ictimai dinləmələrin keçirilməsi praktikası da davam etdirilib. İl ərzində Milli Məclisdə 15 dinləmə keçirilib. Ötən dövrdə Milli Məclisin beynəlxalq əlaqələrinin inkişafı sahəsində də zəruri tədbirlər görülüb. Parlament nümayəndə heyətləri Milli Məclisin üzv olduğu bütün beynəlxalq parlament təşkilatlarının fəaliyyətində yaxından iştirak ediblər ilər zində 104 deputatımız 61 ölkəyə 495 səfər həyatə keşilmişdir. Milli məclisin sədrinin 13 ölkəyə rəsmi və 10 ölkəyə 12 işgüzar səfəri olmuşdur həm deputatların, həm də Milli Məclis sədrinin səfərlərində dövlətimizin xarici siyasətini parlament ölçsün təmin etmək üçün parlament diplomatiyası imkanlarından istifadə edilmişdir. Həmçinin hörmətli həmkarlar, deputatlarımız Türkiyədə keçirilən prezident və parlament seçkilərini, Qazaxıstan, Özbəkistan, Bolqarıstan, Serbiya, Polşa və Kambocada keçirilən parlament seçkilərini müşahidə etmişlər. Hörmətli həmkarlar. Ötən dövrdə 68 ölkənin və 18 beynəlxalq təşkilatın 199 nümayəndə heyəti ümumən 688 nəfər xarici qonaq Milli Məclisdə olmuşdur. Milli Məclisin sədriyəm. 24 ölkənin parlament sədrləri və sədrl müavinləri, 5 beynəlxalq parlament təşkilatının rəhbərləri, 8 ölkənin icra hakimiyyəti orqanları nümayəndələri 9 dövlətinin Azərbaycandakı səfərləri ilə görüşlər keçirmişdir. Spikerin fikrincə Milli Məclis pay sessiyasını və 2023-cü ili uğurla başa çatdırıb.